Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin vel akibetu lil muttaqin. Essalatu vesselam ala eşrefil enbiya vel murselin Ebil Kasım Muhammed ve ala alihi tayyibin tahirin la'nu daim ala adayhim min al-an ila qiyawmi yummiddin. Rabb şirah li sadri ve yassir li amri vahdul uqdatan min lisani yafqahu qawli. Allahumma accil velike al-ferac vel afiyata vel nasr. Esselamu aleyke ya baqiyyatallahi fi ardih ve rahmetullahi ve berekatuh. Bildiğimiz kimi Ramazan ayının 23. gecesi 3 ehya niyetiyle saxlanılan sonuncu gecedir ve bu gece Ramazan ayının 23. gecesinin Qadir gecesi olması ihtimali daha çoxdur ve mötəbər mənbələrə əsasən 23-cü gecə ehtimal ola bilər ki, elə Qədir gecəsinin özü olsun. Amma biz rəvayətləri cəm etmişik. Həm 19-cu, həm 21-ci, həm də 23-cü gecəni ehya saxlayaraq bu gecənin hörmətini özümüzə vacib bilib bu gecəni oyaq qalmaqla Qədir gecəsi adlandırıb və bu gecədə də Allah Təbarək Təalaya daha yaxın olmağımız üçün rəvayətlərdə gələn, varid olan ibadət, itaətləri yerinə yetiririk. Qədir gecəsi Quran mənzərindən, Qədir gecəsi rəvayətlər mənzərindən əvvəldən axıra qədər çox bərəkətli, xeyirli və ilahi lütf və inayəti insanların üzərinə yağdıran bir gecədir. Quran mənzərindən, Quran baxımından Qədir gecəsi bir gecədir ki, o üç gecənin biri, biz o gecəni min aydan daha xeyirli bilirik. Leylətul Qadri xayrun min əlfi şəhər. Yəni, bu ayda olunan ibadət, yəni bu gecədə olunan ibadət, bu gecənin əməlləri min ayın əməllərindən daha xeyirlidir. Və ikinci isə Quranın mənzərindən, Quranın baxışıyla, Quranın bizə öyrətdiyi təlimə əsasən Qədir gecəsinin mübarək bir gecə olmasına biz şahid oluruq ki, bu gecə Allah Təbarək Təala Quranın nazil olması gecəsini bərəkətli bir gecə adlandırır. Əuzu billahi mineşşeytanirracim. İnna enzelnahu fi leylatin mubareke inna kunna munzirin fiha yufragu kulli amrin hakim. Bu gecə biz Qur'anı bərəkətli gecədə nazil etmişik və həm də bunun kənarında biz qorxuzan olmuşuq. Yəni, Quranı nazil etməklə haramları, günahları tanıtdıraraq, onun aqibətinin nə ilə tamamlandığını Allah bizə bildirib və Quranın nazil olmasında Allah bizi mundirin deyə xəbərdarlıq edir ki, biz inzar edənlərdən olduq. Fiha yufraqu kullu əmrin həkim. Bu gecədə
Her bir emir Allah'ın izniyle, Allah'ın emriyle, Allah hikmetine esasen tenzim olunur ve müeyyen olunur. Bu Qadir gecesinin Kur'an bakışıyla, Kur'an mənzəriyle bize aydınlaşma, aydınlığı daha doğrusu ve açıqlamasıdır. Dikkat etsek biz rivayetlerimize, hadislerimize görürük ki, hakikatte Qadir gecesinin nuraniyet, rahmet, xeyr, bereketi sahara kadar, sabaha kadar uyak kalmağın fəziləti, selamatçılıq ve insanın bir illik saadet veya bədbəxtçiliyi müeyyən olunur. Qadir gecesi Allah Tebarek Teala'dan İslam ümmetine büyük bir hediyedir, büyük bir bəxşişdir. Necə ki Allah'ın Resulü sallallahu aleyhi ve alihi ve sellem buyurur ki, İnna Allah vahaba li ümmeti leylatel qadr lem yu'tiha men kana qablahum. Hakikaten Allah Tebarek Teala benim ümmetime Qadir gecesini ata etdi, bəxş etdi ve əvvəldə olan ümmetlerin heç birinə belə bəxşiş etməyib Allah Teala. Odur ki, əgərləri Allah'ın Peyğəmbər ümmətinə, İslam ümmətinə belə bir gözəl hədiyyəsi, bəxşişi varsa, İslam ümmətinin də vəzifəsidir. Bu gecənin hörmətini özünə vacib bilsin. Və digər bir hədisdə Allah Resulü sallallahu aleyhi ve aleyhi ve sellem buyurur ki, Mən hurimaha fəqad hurimel xayra kullah. Herkes əgərləri Qadir gecəsindən məhrum olsa, tamam xeyirlərdən binəsib olmuş və məhrum olmuşdur. Amma digər bir hədisdə Allahın Resulü buyurur ki, Mən əhya leylətəl qadri huvvilə ənhul əzəbu ilə sənətil qabilə. Hər kim Qadir gecəsində ehya saxlasa, oyaq qalsa, Qadir gecəsi niyyəti ilə bu gecənin saatlarını ibadətlə məşğul olsa, sözsüz ki Allah Təbarək Teala ona bir il gələn ilin gələn yeni ilə qədər əzablardan qoruyar və əzabdan əmanda qalar. Hər bir əməlin bir əvəzi bədəli olduğu kimi Allah Teala'nın da huzurunda ilahi əmirlərə tabi olmaqla, insan qul olmaqla onun bədəlin Allah'dan alacaq, əvəzin Allah ona əta edəcək. Qadir gecəsi dedik ki, çox fəzilətli bir gecədir və bu gecənin bütün əməlləri gözəldir, bu gecənin bütün ibadətləri gözəldir. Bu gecədə Allah hər kimə nəsib etsə ki, ehya saxlaya və bu gecənin əməllərin yerinə yetirə, bu ən gözəl fürsətdir ki, insan ondan mütləqən istifadə etməsi gərəkdir. Və bu gecədə Allahdan bizim məğfirət istəməyimiz, bu gecədən Allahdan üzr diləməyimiz. Allah bizə fürsət verərsə, bu gecənin əməlini yerinə yetirək. Bu gecədə biz Allahdan diləyək ki, Allah bizim üzrümüzü qəbul elə. Bizim bağışlanmağımızı bizim halımıza aid elə. Məğfirəti bizdən kəsmə. Necə ki, əgərləri biz diqqət eləsək, görürək ki, qiyamətin günündə
Uzurhaqlıq bir kəsə nəsib olmaz. Qiyamət günü üzür diləmək günü deyil. Qiyamət günü əməllərin hesabın vermək günüdür. Amma üzür tələb etmək, üzür diləmək, bağışlanmaq diləmək, Allahdan məğfirət diləmək insanın həyatında yaşadığı zamana aiddir. Və ən gözəl fürsət də Qədir gecələrində olan fürsətdir. Bu üçüncü Qədir gecəsində, Qədir gecəsi niyyəti ilə bizim əhya gecəmizdə mütləqən biz bu halı özümüzdə yaradaq. Qədir gecələrində oxunan Cövşən Kəbir duasından bir cümlə Allaha münacat, Allaha müraciət, Ya Kerim Es-Safh, Kerim Es-Safh, yani ey Kerim olan Allah ki, sen affedende, sen bağışlayanda tamam bağışlayarsan, sanki sen benim ettiğim günahları, bendelerin ettiği günahları, özünü sanki görmemezliğe vurarsan, ve bizim günah etdiyimiz halda senden uzur istemeyimiz, mağfiret bağışlanmak dilemeyimizde sen bizim günahlarımızı böyle bağışlayarsan ki sanki biz hayatımızda o günahları etmemişik. Üç gecenin felsefesi bundan ibaretti ki 19. gecede bize takdir-i ilahi müeyyen olunur. Yani bir senelik, bir illik bizim için rizq, hayat, saadet, eğer hatmi əcəl təyin olunubsa bizim ölümümüz ve hatta insanların bədbəxtçiliyi veya xud diğer insanın emirleri yaptığı işler ki hayatta vardı bu Qədir gecəsində takdir olunur. 21. gecədə bu təqdir olunan təsbit olunur və bu gecə isə təqdiri təsbitin imza gecəsidir. Qədir gecəsində tənəzzəlul mələikət və ruh biizni rabbihim Rəbbilərinin izni ilə mələklər və ruh əzəmətli mələk yerin üzərinə enir. Ve yer üzerinde olan bütün takdir tespiti imzalamak için zamanının sahibi Hüccet İbn-i Hasan İmam Mehdi Aleyhisselam'ın ihtiyarına bunu teslim edirlər. Qədir gecəsi Kur'an'ın nazil olmağıyla beraber hem de Ehl-i Beyt'in gecəsidir. Bu gecədə biz mütləqən əvvəl iki gecədə Allahın dərgahına əllərimizi qaldıqda Allah ilə bizim aramızda gözəl vəsilə müvəhhidlərin mövlası, təqvalıların imamı Əli əleyhissəlamın yaralı başı idisə, Əli əleyhissəlamın şəhadəti idisə, bu gecədə biz Allahla öz aramızda zamanımızın Əlisini, zamanımızın Həsənini, zamanımızın Hüseynini, zamanımızın Səccadın, Baqirin, Sadiqin, Musasın, Rizasın, Cavadın, Nəqisin və Həsəni Əskərisin, İmam-ı Məhdini Allahla öz aramızda Əccəl Allah Teala Fərəcəhu Şərif vəsilə, vasitə qərar verək və deyək ki, Ya Bəqiyyət Allah, buradan bu yana qalan ömrümüzdə bizim sənin vilayətində sabit qədəm olmağımız, aqibəti xeyirli olmağımız sənə həval edirik. Biz səninik, sən bizim ağamızsan, mövlamızsan və sən bizi son mənzilə səadətlilərdən yetirginən. Əssəlamu aleykum və rəhmətullah və bərəkatuh.